Fevralın 22-sində Ermənistanın paytaxtı İrəvanda Avronis Parlament Assambleyasının komitə iclasları keçiriləcəyi bu barədə Milli Məclisin Mətbuat və İctimaiyyətlə Əlaqələr Şöbəsindən məlumat verilib. Bildirilib ki, tədbirlərdə Milli Məclisin deputatları Avronis Parlament Assambleyasında Azərbaycan nümayəndə heyətinin üzvləri Tahir Mirkişili və Sultan Məmmədov iştirak edəcəklər. Deputatlar iclaslarda müzakirə olunacaq məsələlərə Azərbaycan tərəfinin mövqeyini bildirəcəklər.